Gənc uşaq gedir, bax belə hoppana hoppana. İndi bu cavan da hoppanır. Qoca nə edəsin? Yaşlı nə edəsin? Hamilə qadın nə edəsin? Xəstə adam nə edəsin? Kanalımıza müraciət edən Masazır sakini bildirir ki, qəsəbə yolları çox bərbad vəziyyətdədir. Vətəndaş əlavə edir ki, köhnə 569, yeni 533 marşrut xəttinin hərəkət etdiyi qəsəbə yolunun asfalt örtüyü yoxdur. Qəsəbə daxili yolu isə ümumən daha pis haldadır. Torpaq yola yağış yağan zaman sakinlərin gediş-gəlişinə maneə törədir. Vətəndaş qeyd edir ki, insanlar marşruta gedənə qədər palçığa batırlar. Bura Masazır kəndidir. İndi bu çəkəcəyim yol hal-hazırda 569, keçmiş 569, indiki 533 nömrəli marşrutun yoludur. Bax bu yol. Və bu yoldan marşrut işləyir. İndi insanlar bu yola gəlmək üçün, marşruta gəlmək üçün bax bu yoldan istifadə edirlər. Eyni zamanda da digər bir marşrut da bu qarşıda görsənən, bu Duzlu gölün biraz mənə tərəf yaxınlığında görsənən bağçalı evlərin binaları var. Bu binalara, o binaların altında məktəb var, qarşısında o binaların altında marketlər var, orada litsey var, böyük marketlər oradadır, aptek oradadır. İnsanların çoxu tələbatı, insanlar üçün çox vacib olan, lazım olan şeylər, tələbat gərək şeylər o binaların altında satıldığı üçün insanlar çox vaxt oradan, o yoldan istifadə edirlər. Bir də bu marşrut yolundan istifadə edir insanlar və biz orada getmək üçün və bu yola da gəlmək üçün çox ciddi sıxıntı çəkirik. Yəni, bir indi düşünün, bax bu yolu bir təsəvvür edin ki, siz düşürsünüz bu yolu yüz aşağı, bax bu qaydada. Bax burada özünüz də görürsünüz ki, bax burada nə qədər evlər var, yaşayış var burada. Əhali sayı da çoxdur, yol da bax bu gündədir, bu bərbad vəziyyətdədir. Mən indi video çəkiliş çox uzun olmasın deyə, yəni yolu belə ümumi gördünüz, hissə-hissə pauza verib çəkədəm ki, belə uzun vaxt almasın da, yəni seyr edən də görsün ki, izləyən də görsün ki, söhbət nədən gedir deyə. Bax, baxın, baxın, üzü aşağı hələ ki gedir. Burada asfalt yox, burada yağış yağanda bir vəziyyət olur ki, əvvəllər məktəb vaxtı uşaqlar bu yolla məktəbə gedərdilər. İndi məktəb yoxdur, onlayndır. Təbii ki, bu da bir müvəqqəti vəziyyətdir. Sonra yenidən bu insanlar məktəbə gedəcəklər. İşə gedən var, xəstə var, qadın var, yaşlı var. Bax, bu yol, bax, bu çox xahiş edirəm. Yəni, bu yolu görən insanlardan çox xahiş edirəm. Bax, bu yolu belə bu vəziyyətdə qoymasınlar. Bizi bu vəziyyətdən xilas eləsinlər. Çox xahiş edirəm. Baxın, bir dənə yola baxın. Bax, yola baxın. Baxın, baxın, baxın. Kimisə həyətindən bir damcı su axır, hələ bu yol bu gündədir. Bir düşünün, bu həmin o gəldiyim yoldu, geri çəkirəm bu yolu. Düşünün, burada bir gün yağış yağında, bir gün lazımdır, bircə saat yağış yağında burada nəfəs almaq mümkün deyil. Yəni, nəfəs almaq mümkün deyil. Baxın. Üzü aşağı, əyri, üyrü, kələr götür, maşın dağılır. Buradan gedirik, marşrutdan minirik, insanlar bizə çox belə qəribə baxırlar ki, bunlar hardan gəliblər görürsən, harada yaşayırlar bunlar. Yəni, sanki üstümüzdəki palçığa baxıb, bu marşrutdan niyə minmisiniz? Marşrutu batırırsınız kimi bir ifadəli bir baxışla baxırlar adamın üzünə. Baxın, dönürəm. Baxın, yol. Bax, bax, bizim uşaqlarımız, böyüklərimiz, qadınlarımız, özümüz bu yoldan gediriz, gəlirik. Bax, yola baxın, bax, bu. Bugün normal havadır hələ. Bugün normal havadır. Yəni, dəhşətli bir vəziyyətdir. Kələ, kötür, dəhşətli bir şəkildə. Burada bir balaca yağış yağandı. Bax, şimdi nəfəs almaq mümkün olur. Bu, dediyim, həmin o baxçalı evlərdir. İnsanlar buradan da istifadə edirlər. Bax, bu yoldan da. Bax, bu yoldan da. Və beləcə, bax, bu baxçalı. Əsas çox baxçalı evlər tərəfə gedir insanlar. Çünki ona görə ki, orada bütün insanın yaşaşı üçün vacib olan tələbatın %90-ı oradan ödənir. Yəni, hər kəs alış-verişini oradan edir, apteka ora gedir, məktəb oradadır. Şəhərin içinə gedən böyük marşrut 525 oradan keçir. O binaların aşağısından, Zəngilan şəhərciyinə gedən yol var, oradan keçir. Yəni, bu yoldan çox dəhşətli şəkildə tələbat var, istifadə olunur və biz baba bu gündə, bax, bu iki gənc uşaq gedir, bax, belə hoppana hoppana. İndi bu cavan da hoppanır. Qoca nə edəsin? Yaşlı nə edəsin? Hamilə qadın nə edəsin? Xəstə adam nə edəsin? Baxın, xahiş edirəm, baxın. Bax, burada hər tərəfdə, ətrafda insanlar yaşayır. Yəni, bu həqiqətən dözülmə çox aznazaqlı bir haldır. Evə bir qonaq gəlir, bir qohum gəlir, bir dost gəlir.
utanıram ki deyim ki belə gəl, yanında gedəndə ümumiyyətcə adam utanır. Telefonla da tarif edirsən ki belə gəl, elə gəl, gəlib çatanda gələn adamın sifətindən, sifət quruluşundan istəyirsən ki bu nə yoldur, burada nə tər yaşırsınız, burada da adam yaşayar kimi bir ifadə var sifətində. Çünki bu yolu görən bu həqiqətən də indi hər kəs bunu deyər də bu yolla 21-ci əsrdə yola baxın. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılıb həll olunmasını, sakinlər üçün normal şərait yaradılmasını xahiş edir. Çox xahiş edirəm, bu yola bir əncam çəkilsin, bizi bu rəzillikdən, bu rəzalətdən, bu acınacaqlı vəziyyətdən bizi xilas eləsin aidiyyatı orqanlar. Çox xahiş edirəm, bunu bir vətəndaş olar. Mən də və mənlə bərabər bu qonşuluqda yaşayan hər kəs bunu xahiş edir aidiyyatı orqanlardan. Artıq dərəcədə xahiş edirik ki, bizi bu rəzalətdən xilas edin.